Cəmiyyətin əsas məqsədi aqrar bölmənin müasir texnika ilə təchizatı məsələlərinin çevik şəkildə tənzimlənməsini təmin etməkdir. Agroservis Açıq Səhmdar Cəmiyyətinin 3 təchizat bazası, 9 regional nümayəndəliyi və 33 rayon bölməsi fəaliyyət göstərir. Bazaların fəaliyyət istiqaməti, texnikaların satışı, ehtiyat hissələrinin satışı və texnikalara baxışdan ibarətdir. Nümayəndəlik və rayon bölmələrinin fəaliyyəti isə mineral gübrə, pestisidlər, ehtiyat hissələrinin satışı, agrotexniki xidmət göstərmək, məhsul yığımı üçün xidmət göstərmək, mövsümü mineral gübrələrin səyyah xidmətini təmin etməkdən ibarətdir.